Hazırda mina təmizləmə və bərpa işlərinin getdiyi bu ərazilər məhz igid oğullarımızın sayəsində işğaldan azad olunub. Vətən oğulları 44 günlük 2-ci Qarabağ savaşında xalqımızın qəhrəmanlıq sərnaməsini yazdılar. Onlar vətənin hər qarşı uğrunda canları ilə, qanları ilə savaşdılar. Düşmənə göz dağ verdilər. Yağının murdar ayaqlarını əbəd olaraq müqəddəs torpaqlarımızdan kəsdilər. Xalqımıza qürur yaşatdılar. Bu yolda gözlərini qırpmadan canlarından keçənlər də oldu. Onlar şəhidlik zirvəsini seçə xalqımızın yaddaşında əbədi taxt qurdular. Belə qəhrəmanlarımızdan biri də Kürdəmirin Sığırlı kəndindən olan Ziya Nurməmmədovdur. 20 illik həyat yolu ilə əsirlərə, qərinələrə sığmayan qəhrəman vətən oğlu. Ağıllı uşaq idi, sözə baxımlı idi, heç vaxt sözümdən çıxmırdı. Öz istəyi ilə böyüdü, özü getdi əsgəriyə, 3 ay idi müharibə başlayanda. Hərbi xidmətdə olanda 3 ay idi. Sentyabrın 27-sində müharibə başlayan günü qatılmışdı müharibəyə. Ziya Nurməmmədov ailənin tək oğlu övladı idi. Onda vətən sevgisi, torpağa məhəbbət hissi ailə tərbiyəsi nəticəsində yaranmışdı. Böyüyüb yaşa dolduqca bu hisslər daha da yüksəlirdi onda. Torpaqlarımızın bir hissəsinin düşmən tapdağında qalması ilə barışmayan Ziya onu azad etmək üçün özünü hər an hazır hesab edirdi. Orta təhsilini başa vuran Ziya dərhal həqiqi hərbi xidmətə yollanır. Tale elə gətirir ki, vətən müharibəsi o elə həqiqi hərbi xidmətdə olarkən başlayır. Onun arzusu da artıq bununla reallaşmış olur. Çox haqlı vətənpərvər bizi ilə zorla getdi ki, mən əsgər gedəcəm, hərbi xidmətə gedmişdi, Ziya 3 ay idi. Oradan da qatıldı özü könüllü döyüşlərə. Məndən gizlətmişdi, atasına demişdi ancaq. Mənə demədi. Nə qədər yalvardım, oktyabrın 11-i danışdı axırıncı dəfə. Demədi mənə. Dedim, amma həminki yerim deyəm, qorxma, narahat olma, hər şey yaxşı olacaq. O, axırıncı danışıq oldu Ziyanın oktyabrın 11-i. Atasına demişdi ancaq. Ziya Nurməmmədov düşmənə öz yerini göstərən, ona aman verməyən, yağıya həddini bildirən igidlərimizlə birgə düşmən üzərinə yeriyir. O, bu şərəfli yolda şəhid olmağı da göz önünə alır. Müqəddəs amal uğrunda şəhadətə yüksəlir. Mən qardaşımla fəxr edirəm. Başımız ucalədi. Gözəl. Bütün sirlərimə ilə bölüşürdü. Hər sevdiyi qızları, yadım mesajları, yadım hamısını mənə göstərirdi. İki bacının bir qardaşı idi. Qardaşımızla fəxr edirik. İki başımızı zor tutdu. Vətənin müdafiəsində qalxan gənclərimizin bəziləri şəhid oldular, qəhrəman oldular. Bugün fəxr edirik onlara. Mən söz düşüb yeri gələndə şəhid babasıyam deyirəm mən də. Bu gör nə qədər uca, nə qədər qəhrəmanlıq, nə qədər insana sevinc gətirən sözdür. Ona görə mən fəxr edirəm. Fəxr edirəm ki, bir dənə nəvəm, nəvələrimin gözü bugün şəhid məzarında yerləşir. 2001-ci ildə Kürdəmirin Sığırlı kəndində dünyaya göz açan Ziya Nurməmmədov vətən müharibəsində cəbhənin Füzuli məhz istiqamətindən döyüşə başlayır. Düşmənin xeyli sayda canlı qüvvəsi və texnikasını məhv edilməsində əvəzsiz xidmətlər göstərir. İgidimiz elə Füzuli istiqamətində də şəhid olur. Şəhidimizin ölümündən sonra təltif olunduğu cəsur döyüşçü medalı anım mərasimində atası Zabil Nurməmmədova təqdim olundu. Aqil Əsədov, Nərmin İbrahimova, Kürdəmir.